Hər çətinlikdə şikayətlənirsən. Niyə bu mənim başıma gəldi? Niyə mən bu çətinliklə üzləşdim? Ancaq sənin ilk etməli olduğun şey, Allahım sənə şükürlər olsun deməkdir. Problemin həllinə Allaha şükür etmədən başlamaq olmaz. Çünki bu, Allah tərəfindən gəlmiş bir cəza deyil. Bu, imtahandır. Bu, imtahanın bir parçasıdır. Və bu imtahana görə, əlhəmdülilləh de, şükür etməyə cəhd göstər. Və Allahdan bağışlanma istə. Çünki Ənfal surəsi 33-cü ayda Allah buyurur, bağışlanmalarını dilədikləri müddətcə Allah onlara əzab verən deyildir. Harda xəta etdiyinə bir bax. Kimin qəlbini qırdığına, kimin hissləri ilə oynadığına bir bax. Özünə sual ver, kimin haqqını yedim, bəlkə haram bir iş gördüm, bəlkə kiməsə zərər vermişəm, görəsən nəyi səhv etmişəm deyə soruş özündən. Əgər tanıdığın birindən niyə bunlar başıma gəlir deyə soruşsan, sənə bu Allahın imtihanıdır deyər. Amma sən özünə sual ver, mən harda səhv etmişəm. Özündə günah axtar və bunun üçün həyatını gözdən keçir. Bunun üçün Allaha yaxınlaş, Allah hər şeyi bizdən daha yaxşı bilir. Bizi imtihan etməsi ona yaxınlaşmağımız üçündür. Başımıza gələnlər cəza deyil, həyatımızın bir parçasıdır, sadəcə bir imtahandır. Çətinliklər səni Allahın evinə, məscidə aparmalıdır. Və vallahi bu imtahanlar bir hədiyyədir. Ona görə də bu imtahan üçün Allahı sorğulama. Onun yerinə şükr et, tövbə et, dua et və bağışlanmağını istə. Allahım niyə mən? Deyə sual vermə. Çünki səndən daha pis halda olanlar var və onlara bax və şükr et. Həyat bir imtahan vərəqidir. Orada sənin üçün hazır suallar var. Niyə mən deməyi dayandır və əlindən gələnin ən yaxşısını et ki, imtahandan keçə biləsən. Müsəlmanlar olaraq bilirik ki, bu həyatda imtahan üçün varıq və Quran da elə bunu deyir. Bir imtahan otağına girdiyinizdə sizə verilən suallar qarşısında mən bu sualları istəmirəm, bunu başqası ilə dəyişdirin deyə bilmərsən. Onun yerinə əlindən gələnin ən yaxşısını edəcəksən. Bu həyatda da Allah üçün əlindən gələnin ən yaxşısını et. Məscidə get, dua et, Allaha daha yaxın ol. Məsciddə kimsə səninlə hansısa dünyavi mövzu barədə danışmaq istəsə, qardaş, bura Allahla ünsiyyət qurmağa gəlmişəm. Başqa şeylər haqqında danışmağa yoxdur. Xoşbəxtlik pul qazanmaq və ya iş sahibi olmaq deyil. Xoşbəxtlik içində Allah sevgisinin olmasıdır. Bu dünyada heç nə cənnətdən daha xeyirli ola bilməz. Evin olmasa çöldə qalsan belə, hətta az qalsan belə problem deyil. Unutma, Allah səninlədir. Allah səni cənnətinə göndərmək istəyir. Və sən də səcdə et, hər şeyi Allahdan istə. Dua edən bilməlidir ki, Allah onu eşidir və yenə ona cavab verəcək. Allah Bəqərə surəsi 153-cü ayədə deyir ki, Ey iman gətirənlər, səbr etmək və namaz qılmaqla Allahdan kömək diliyin. Həqiqətən Allah səbr edənlərlədir. Bəli, Allah səbr edənlərlədir. Səbr edin, namaz qılın, dua edin. Çox böyük probleminiz olsa belə, yenə də səbr edin. Allah səbr edənlərə milyon dollar bəxş etmir. Ancaq Allah onlara cənnəti, əbədi xoşbəxtliyi bəxş edir. Bir sözlə, əgər sən mənimləsənsə, mən də səninləyəm, deyir Allah. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.